Konya şəhərindən xəbər verir. Hazırda olduğum ərazi Türkiyənin Konya şəhərində keçirilən Anadolu Qartalı 2021 taktiki uçuş təlimlərindəndir və az öncə elə mənim arxada gördüyünüz bu uçuş zolağında taktiki uçuş təlimlərində iştirak edən F-16'lar, Su-25, MiG-29'ların keçidi oldu və onlar havaya qalxdılar. Birazdan havada demək olar ki, onların performansını izləyəcək. Təbii ki, bu taktiki uçuş təlimləri ilə bağlı olacaq. Azərbaycan da bu hərbi təlimlərdə iştirak edir. İndi görüntüləri izləyirsiniz ki, bizim yəni Azərbaycana məxsus, Azərbaycan Hava Qüvvələrinə məxsus MiG-29 az öncə elə bu uçuş zolağından havaya qalxdı. Azərbaycan hərbi təlimlərdə 2 MiG-29 və 2 Su-25 deməli 25 ilə iştirak eləyir. Bir neçə gün bundan öncə Ramiz Tahirov Hava Qüvvələrinin komandanı açıqlamasında bildirmişdi ki, Azərbaycan ilk dəfə bu hərbi təlimlərdə demək olar ki, praktiki atışlar həyata keçirəcək və burada keçirilən hərbi təlimlərdə demək olar ki, şərti düşmən məhv edilir və hərbi təlimlər gerçək müharibəyə çox yaxındır. Az sonra izləyəcəyik hərbi təlimlərdə nələr oldu. Bir neçə gündür başlayıb və iyulun 2-sinə dək davam edəcək. 30 iyul, yəni bugünkü gün isə hərbi təlimlərin əsas günlərindən biri hesab edilir. Azərbaycandan da rəsmi şəxslər var. Az sonra onların kimlər olması barədə məlumatımız olacaq. Qeyd edim ki, Anadolu Qartalı 2021 beynəlxalq taktiki uçuş təlimlərində Azərbaycan, Pakistan, Qətər və NATO qatılıb. Edilən açıqlamaya görə təlimlərdə Azərbaycan Hərbi Hava Qüvvələrinin uçuş heyəti şərti düşmənin yer və hava hədəflərinin məhv edilməsi üzrə növbəti döyüş tapşırıqlarını icra edib, hava növbətçiliyini təşkil edib, hava sərhəddini pozmağa cəhd göstərən şərti düşmənin aşkar olunaraq məhv edilməsini icra edib və bu hərbi təlimlərdə də Azərbaycan Hərbi Hava Qüvvələri seçilirlər. Həm də hərbi təlimlərə iştirak edən, bu hərbi təlimlərə qatılan Azərbaycan ordusu, yəni Azərbaycan Hərbi Hava Qüvvələrinin şahinləri Zəfər ölkəsinin şahinləri kimi Anadolu Qartalı 2021 taktiki uçuşlarında, yəni hərbi təlimlərində iştirak edirlər.